Axşamınız xeyr dostlar, hər kəs salamlayıram. Bu gün yeni bir video ilə qarşınızdayam və bu gün sizə ə, belə deyim, yeni ə, kəşf etdiyim, təzə-təzə kəşf etdiyim, lakin ə, başarı oranı çox yüksək olan bir taktikanı bölüşmək istəyirəm, taktik paylaşmaq istəyirəm. Eee sadəcə sizdən tək istəyim videonu başdan sona qədər dinləməyinizdir dostlar. Yəni ə videonu axıra qədər dinləyin ki, heç bir nüansı buraxmayım və mən sizə anlatmaq istədiklərimi e, doğru düzgün anlayın ki, taktika sonra e, bu taktika ilə yazanda hansa bir başarsızlıq olanda, yəni deməyin ki, taktika işləmir falan filan taktiklər mən sizə paylaşdığım taktiklərin hamısını əvvəl özüm test edirəm, yoxlayıram və sizə də məsləhət görürəm ki, fərqi yoxdur. İstər mənim, istə hər kimin internet məkanında tapdığınız istənilən taktiqi ilc öncə test edin, yoxlayın və ondan sonra artıq real pullar vurub qazanmağa başlayın, dostlar. Deməli, dostlar, bu taktikə keçməmişdən qabaq, yəni taktikanı izah etməmişdən qabaq sizləm biraz söhbət etmək istəyirəm, yəni vaxtınız varsa. İlk əvvəl on deyim ki, videoları hər videoda dediyim kimi sizdən kanala abunə olmağı, videoları bəyənməyi və bildirimləri açıq saxlamağı unutmursuz. Çünki hər hey, kanala abunə olmağınız mənim üçün böyük bir ə e, motivasiyadır. Videonu şərh bölmələrinə bölməsinə, yəni istənilən videoların şərh bölməsinə fikirlərinizi yazmağınız mənim üçün motivasiyadır. Yəni mən sizə demirəm ki, "A məni övün, tərif eləyin" filan bəs məcəllə. Yəni, sadəcə istəyirəm paylaşdığım videolar haqqında fikirlərinizi bilim. Yəni işinizə yarayır mı, yaramır mı? Bu taktiklərdən istifadə edirsinizmi, etmirsinizmi? Bəlkə daha gözəl taktiqi olan, e, daha gözəl ideyası olan dostlarımız var. Onlar da öz taktiklərini bölüşə bilənlər olar şərh bölməsində. Yəni maraqlı bir ortam yaratmaq istəyirəm. Yəni mən bu kanalda. Ona görə də sizin dəstəyinizə ehtiyacım var. E, Bildimləri açıq saxlamanız daha yaxşıdır. Ki, çünki bildimlər açıq saxlayarkən paylaşılan videolardan siz sizin xəbəriniz olur və e, bu sizin üçün yaxşıdır. Bundan əlavə dostlar e, ikinci məsələyə gələk. Deməli e, mənim bir çox dostlar var ki, yəni Telegram kanalından məni dan alaqə doğuran dostlarımız var ki, e, Melbet saytında mən e, sayta e, keçməmişdən qabaq dostlar bir söz deyim. Yəni ümumiyyətlə mən Melbet saytında oynayiram. Yəni bu reklam deyil, sizin üçün real yəni, reklam eləmirəm. Həqiqətən də mən Melbet saytında oynayiram. Nəyə görə Melbet saytında oynayiram? Çünki burada həm e, çox güvənlini saytdır. Yəni para problemi, depozit etməyi, depozit e, ödəniş çıxartmaq çəkim. Yəni bu para problemi yoxdur. Ümumiyyətlə çox güvənli saytdır. İkincisi, eee, burada mərz etmək daha rahatdır. Yəni variantlar çoxdur. E, seçimləriniz çoxdur. Məsələn, nəsinə, iddia və s. kimi o cümlədən də Azərbaycanda Topaz kimi, yəni saytlarda həm oranlar düşüy oranlar olur, həm də seçim az olur. Amma Melbet saytında həqiqətən də oranlar yüksəkdir. Ə, əlavə olaraq bonuslar olur. Məsələn mən indi videonun şərh bölməsində, kommentariya bölməsində və videonun açıqlama bölməsində ə, həm saytın linkini buraxacağam, həm də qeydiyyat keçərkən ə, mənim promo kodumu yazarsanız əlavə Etdiyiniz depozita görə 100% bonus əldə edirsiniz dostlar. E, yəni yenə yəni də de deyirəm, reklam məqsədi ilə demirəm, sadəcə istəyirəm hər kəs qazansın. Yəni necə ki mən qazanıram, çox şükür və istəyirəm ki, siz də qazanasınız. E, Deməli dostlar, Yenə yəni də nə edirəm. Həmin bu Melbet saytında bəzi dostlarımız var ki, kartla, depozit, Visa kart, Mastercardla depozit edə bilmirlər. Mən indi videonun əsas bölməsinə keçməmişdən qabaq qısaca olaraq onu anlatmaq istəyirəm. Yəni başa salacağam ki, necə depozit etmək mümkündür kartla. Deməli, dostlar, baxın bir dəqiqə. Bu hissə bax izah edirəm sizə. <coughs> İlk öncə nə edirsiniz? Uygulamaya girirsiniz. Qeydiyyatdan ə, əvvəl onu deyim ki, qeydiyyatdan saytda keçin. Yəni sitenin özündə qeydiyyatdan keçin. Mən sizə link verəcəyim linkdən daxil olub keçin. Qeydiyyatdan keçdikdən sonra uygulamanı endirin və uygulamanı endirdikdən sonra depoziti elektron kartla eləmək istəyirsinizsə, Visa və Mastercard-dan bu indi göstərdiyim şeylər eləyin. Bax, ilk öncə girirsiniz, uygulama açdıqdan sonra bax bu hissəyə ad id, id yazıldığı və ya adoz yazıldığı hissəyə ilk öncə ora daxil olursunuz. Ora daxil olduqdan sonra dostlar görürsüz bax burada nə yazılıb. Burada yazılıb ə, əsas hesab. Go göstərəm. Əsas hesab, bir də yazılıb ə, change account. Yəni account dəyişmək üçün. Ə, ona görə biz nə edirik? Biz giririk change account-a. Yəni özümüzə ikinci hesab açırıq. Yəni ikinci ə, əsas hesabınız məsələn deyək ki, lirayla açmısınızsa və yaxud dollar və yaxud manat və yaxud evro ilə açmısınızsa ikinci olaraq da ə, rus rublu ilə açmalısınız. Dostlar, rus rublunu açmaq üçün də daxil olursunuz bax bura bu hissəyə. Aşağıda görürsüz telefonum ox oh, göstərdiyim istiqamətdə üstəcə işarəsi var, plüs işarəsi. Daxil olursunuz ona. Və burada yazılıbdı select olan hissə. Baxın bu hissə. Daxil olursunuz ora. Burdan row tapırsınız. Row tapırsınız. 1 saniyə. Ay, <tuh> demə nə Rus roman tapırsınız. Gördünüz kimi bax mən üstünə göstərim. Durusu bunu tapdıq. Əlavə elədik. Bax bura düşür belə bir yazı. Ora yazı düşdükdən sonra daha sonra ikinci ox işarəsi ilə göstərdiyim istiqamətdə, yəni quş işarə, quş okey, elə isiz də belə deyim, belə izah edim sizə. Okay, des və gördünüz əlavə olundu burada account in rubl, yəni rus rublu ilə olan account. Daha sonra nə edirsiniz? Daha sonra həmin bu accountun üstünə tıklayırsınız və aktiv etmək vurursunuz. Aktiv etmək. Artıq bu dialoqu göstərməyin və qabul it. Artıq sizin ana hesabı, əsas hesabınız oldu rus rublu. Ondan sonra rahat şəkildə depozit edə bilərsiniz. Məsələn, girdi indi depozit etmək istəyir deyəcək, bu plus işarəsinə vururuq depozit etmək üçün Gördünüz əziz dostlar, bax burada artıq ə, sizin üçün həm Mastercard, həm Visa card, həm də Mir kartlar vasitəsilə rahat şəkildə depozit edə bilərsiz. O cümlədən pul çəkilərində də eyni qaydada çəkmə edə bilərsiniz. Yəni sizdən tələb olunan şey sadəcə <coughs> Ə, əsas hesabı ana hesabın rus rublu açıb rus rublu etməkdir və onda deyim ki, dostlar, yəni vacib deyil ki, siz rus rublu ilə depozit eləyəsiniz. Yəni siz lirayla da, dollarla da, manatla da, evro ilə də, yəni plastik kartınız nədirsə, o kartdan ə, köçürdə saytda pul köçürdə depozit eləyə bilərsiniz. Lakin bu zaman, bu zaman dostlar, sizə lazım olan şey nə olacaq? Ə, banklar özü bunu, bu məbləği konvertasiya edir. Məsələn deyək ki, 10 dollar pul köçürdüz, 10 dollar rus rubluyla nə qədər idisə, o qədər banka şey, hesabata köçürüləcək. Yəni siz e, mən göstərdiyim kimi etsəsiz, hər şeyi rahat şəkildə artı plastik kartlarla da bir nəsə edə bilərsiz. Ə, nəsə dostlar, vaxtımızı çox aparmayaq. Bu hissəyə yəqin ki aydın oldu. Aydın olmayanlarsa mənə sual verə bilər videonun şərh bölməsində və yaxud da Telegramda, fərq etməz. Telegram demişcə, Telegram kanalımız da var, bilirsiniz, təxminbaz kanalımızdır və bu Telegram kanalımızda da hər gün canlı oyunlar paylaşırıq. Demək olar ki, son 2-3 gündür düz də ara vermişəm bəzi səbəblərə görə, və, lakin tezliklə yenə də canlı oyunlarımız olacaq həm də kupon şəklində paylaşımlarımız olacaq banka kuponları. Ona görə Telegram kanalımızda linkin buraxacam. Kanalımıza da abunə olmağı unutmusunuz dostlar. Ə, bu məsələ də aydın oldu və keçək ə, sonuncu məsələ nədir? Dostlar, bilirsiniz ki, mənim ikinci yedək kanalım var və bu kanal ə, yedək kanal deməyə. Bu kanal sırf təxminlər üçündür. Yəni ə, mən artıq bu kanalda proqnozlar verəcəm. Sadəcə sizdən dəstək gözləyirəm. Cəmi 66 abunəçisi var. Dəstək gözləyirəm ki, kanal ən aşağısı 100 abunə olsun və 100 abunə olduqdan sonra mən ə, sizə ə, Burda bu indiki hal-hazırcı kanalımızda, yəni təxminbaz adam kanalında taktiklər verəcəm. Kazandıran təxminlər kanalında isə gündəlik e, iddia kuponlarını, mən e, gündəlik iddia oyunlarının masları yorımlayacağam, yəni bu maslar haqqında məlumat verəcəm. Həmçinin kuponlar, banko kuponlar, misli sistem kuponlar paylaşacağam. Yəni layihə böyük bir layihədir, fikirləşirəm. İnşallah ki, olar. Sadəcə dəstəyiniz lazımdır ki, bu kanalımız da abunə sayı artsın. Belədir dostlar, bu qədər bəs edək, keçək indi əsas məsələyə. Əsas məsələ ə, bu taktikimizdə sizə 2-5 üst və 1-5 üst təxminləri necə olur, necə ə, həm ə, belə deyim, linya dəyəni Prematch oyunundan əvvəl və həm də live rejimdə, yəni canlı rejimdə necə etmək olar, onu izah eləyəcəm və Dostlar, bunun üçün bizə nə lazımdır? Bizə sayt var. O sayt haqqında da məlumat verim, sizə kömək olacaq saytdır. Yəni əsas lazım olan bizə sayt bu saytdır olacaq. Make your stats. Və Make your stats. Görürsüz bu sayt. Çox həqiqətən də çox gözəl bir saytdır. Yəni analiz etmək üçün statistik analiz etmək üçün mükəmməl bir saytdır. Yəni həm vaxta qənaət edirsiniz, həm yəni ümumi ilə əla bir saytdır. Girib saytın funksiyalarından tanış olacaqsınız. Görəcəksiniz ki, yəni həqiqətən də analiz etmək üçün çox super bir saytdır. Saytın ə, aplikasiyaları var. Yəni APK-ları var. Ə, Android üçün Play Market-dən, App Store-dan isə ə, iPhone telefonları üçün görürsüz bu dey mənalar vurursunuz və işləyirsiniz. Mən yükləmişəm, deyə, yəni ə, artıq vaxtımız getməsin. Budur aplikasiyası dostlar. Bir saniyə bax bu, belə bir M hərfi, Mekostas, belə bir səhifə açılır. Burada bizə ola lazım olacaq nə var? Dostlar, diqqətlə dinləyin, diqqətlə qulağasın. Bax ə, ayın 26-sı üçün. Yəni ötən gün üçün. <laughs> Seçək, mən sizə onun üstündə göstərəcəm. Deməli, dostlar, hansı sahələrdən ibarətdir? Onu göstərib. Əvvəla bax burada kalendərdir. Görürsüz 26.10 yazılıb. Bu hissə isə filtr hissəsidir. Bu bizə nə lazım olan hissə? Əsas hissə bax budur. Bu filtr hissəsi, bir də kalendər. Kalendər hissəsində daxil olub ə istədiyiniz tarixi seçə bilərsiniz buradan. Keçmiş oyunlara da baxa bilərsiniz. Filtr hissəsinə daxil olub isə, yəni bu ən gözəl bir şeydir. Yəni buradan sizə lazım olan istəyisiz ə hə, filtrləri özünüz seçirsiniz. Yəni sizin seçimizə görə gəlir oyunlar. Ağac sizin seçimizdə deyək ki, hər hansı bir taktikalarınız var. Məsələn, ağınızda deyək ki, ya canlıdır içində. Məsələn, istəyirsiniz ki, deyək ki, ə, 2/5 üst olanı 1.6 olan oyunlar ancaq olsun günəzində baxmaq ki, hər oyun var yoxsa yoxdur. Yəni istəyisiz oranı analizi, istəyisiz burada nə, live rejimdə canlı canlıda hansı dəqiqədə nə qədər atak olacaq, nə qədər yəni həqiqətən də mükəmməl bir şeydir. Sadəcə o şeyləri özünüz araşdırasınız, dostlar. Mən sizə belə deyəyim, taktik nədir? Burada siz girisiz goals hissəsinə, goals yazın. Bəbə bu hissə daxil olursunuz bura. Eee, bura daxil olduqdan sonra, dostlar, gəlirsiz bax burada aşağıda BTS and over 25 üç cols, BTS and over 25 üç cols A, BTS and over 25 üç cols AVC. Yəni bax bu, bax, bax bax bizə lazım olan bölmə, üç bölmə. Bax bu bölmə olacaq burda hər üçündə dostlar hər üçündə yazırsız 80 yəni 80%-dən başlayıb 100%-ə qədər olmalıdır. 100%-ə gətər. Daha sonra qaldırırıq yuxarı. O və 1.5 dərəcəyə gəlir, dostlar. Baxın bu hissə hər şey sizi aydın şəkildə göstərmək istəyirəm ki, sizdə ağlınızda heç bir sual qalmasın. Sonra bax bu hissə gəlir. Burda isə hər üçünü 100% edirik. 100%. Mən eyni necə edirəm, siz də dostlar edin. 100% + 5% + 100%. Və salam. Başqa heç bir şey yoxdur. Bütün bunu etdikdən sonra son olaraq ə a play vurursuz, a play bu hissəni. Və Görürsüz dostlar, deməli dünənə, məsələn, deyək ki, dünən üçün, 26-sı üçün. Bu görə bir dəqiqə. Aha, 26-sı üçün bu tiptə bir oyun çıxdı. Portuqaliyada hələ hazırdır da davam edir. 79-cu dəqiqədir. Nəticə nədir? 1-2. Görürsüz? Həm 1-500 gəldi, həm 2-500 təxmini qazandı. Həm də gol-gol təxmini. Biz nə seçmişdik burada? Filtərdən. Bir də daha bir də görək filtrə, bir də göstərək. Bunu da açıq burdan. Nə baxmışdıq biz burada? Baxmışdıq. Həm Gol gol var 2500 üst ev, gol gol var 2500 səfər və gol gol var 2500 averaj 80 100% arası. Və 1500 üst ev, 1500 alt və 1500 averaj 100%. Nə gəldi təxminlər? <coughs> Görürsüz? Baxın, e, hansı oyunlar olub və nə nəticələr olub dostlar? 2 oyunda 2 oyunda 2-5 üst təxmini qazanır. Bir oyunda 1-5 üst təxmini qazanır və bir oyunda isə, dostlar, 0-1 o hesabından bitibdi. Yəni təxmin qazanmayıb. Amma bizə nə lazımdır? Və gəlirik əsas püf nöqtəyə. Əsas püf nöqtə nədir, dostlar? Ən aşağısı, ən minimal hər komanda 5 oyun keçitməlidir. Bağam bu 4 dörd oyunun 4-ü də fikir verirsiniz. Baxın, oyuna daxil oluruq. <laughs> Məsələn bu oyun. Cəmi 3 oyun keçirdilər. Yəni bu 3-cü oyunlarıdır. Bizə amma nə lazımdır? Bizə lazımdır ki 4 oyunun ən e, hər komandanın ən aşağısı 5 oyunu 2.5 üst bitməlidir. Əvvəlcə tarixlərdə baxaq görək dostlar çıxan oyunlar olacaqdı. Ən azı 5 oyun olmalıdır. Aha, baxın, məsələn bax bu oyun. Oakfield-London oyunu Kanada'da 2-0 bitibdi. 1.5 üst təxmini qazanıbdı. Daha sonra Znojmo-Slavasco oyunu 4-2 bitibdi. <coughs> 2.5 üst təxmini qazanıbdı. Daha sonra Star-Starazade oyunu 4-0 bitibdi. 2-0 üstün təxmini qazanılıbdı. Daha sonra 5 oyun olan e, Viking Viktoriya oyunu 2-0 bitibdi. 1-5 üstün təxmini qazanılıbdı. E, Oldenburg oyunu 0-0 bitibdi. Baxmayaraq ki, 5 oyun keçidiblər, lakin 1-0 bitibdi. Daha sonra 5 oyun olan Ahalisstrom oyunu gördüyünüz kimi 1-3 bitibdi. E, daha vəs bu qədər. Yəni ayın ə, bu neçəsində 24-ünə olan ə, oyunlar idi ki, gördüyünüz kimi bir cəmi bir oyun qazanmayıb, qalan oyunların hamısı 1500 və 2500 təxminləri qazanıbdı. Bir də dostlar nə fikr verəcəksiniz? Onu da deyim. <coughs> bir də fikr verəcəksiniz. Çalışın. Bax bu biz düzdür, 80-100% arası götürdükdə <coughs> faizləri. Amma siz çalışın. Ə, bax bu iki hissə belə qədər isə məbbə iç hissə. Bunların içində üçü də daha doğrusu, daha doğrusu altısı da 100% olsa daha yaxşı olar. Yəni altısı da 100% olarsa qazanma şansı da bir o qədər çoxdur. Məsələn bax burada gəlməyan oyunda gördünüz, qazanmayan oyunda e, bu hissə hansı ki bax e, 1-0 bitibdi, gördünüz kimi və burada 90% və 80% var. <laughs> Amma qalan qazanılan oyunlar deməyələr hamısında 100 faiz var orada. Ona görə də ə, çalışın fikir verin ki 100 faiz olan oyunları götürün. <coughs> Bu qədər dostlar. Bir daha <coughs> izah edirəm bizə nə lazımdır? Daha gəl sabahın oyunlarının aynı imedisi oyundan analizidir və onun üstündə də izah edəyəyəm. Baxın, bizə nə lazımdır dostlar? Lazımdır. İlk öncə burdan tarixi seçmək, hansı günün analiz etmək istəyirsiniz? Həmin günün tarixini seçirik. Daha sonra <coughs> filter hissəsinə giririk filtr hissəsində qol yazılan yerə keçirilir və burada ə, dostlar deməli 2 bölməyə baxırıq əsas. Biri bu bölmədir BTS 25 üst. Burada eyni mən yazdığım qayda da yazırsız siz də 80 180 180 100 və ikinci hissə o və 25 üst hissə olan hissədir. Burada isə 100 100 100 100 və 100 100 Bu düyməyə basırsınız, daha sonra yazdıqdan sonra sonra Apple düyməsinə vurursunuz və Apple düyməsinə vurduqdan sonra artıq hansı günün ki analiz edir, edəcəksiniz, həmin gün üçün siz seçdiyiniz statistika, <coughs> statistika ilə uyğun oyunlar çıxacaq. Bu oyunların içəsindən artıq bizə lazım olan şey nədir? Hər komandanın minimum 5 oyunu olmalıdır. Məsələn Ə, bizə uyğun olan burda hansı oyunlardır? Bizə uyğun olan oyunlar. Ə, bax, bu, bu <laughs> bax bu oyundur. Üzə istəyirəm. Bax bu oyundur. 5 oyun olub. Bizə uyğun olan bax bu oyundur. 5 oyun olub və bizə uyğun olan bu oyundur. 5 oyun olub. Gördünüz kimi. Bunların içərisində isə bizə ən uyğun olan bu üç oyundur dostlar. Nəyə görə ya yəni e siz üzr istəyirəm bu Oberliqadan Herta Elsberg oyununu da yaza bilərsiz. Burada çünki 15 üst təxmin 100%dir, amma 25 üst olan sütun isə 80-90-2 100%dir. Amma gördüyünüz bax bu iki oyunda, görsün bir dəqiqə. Gördüyünüz bax bu iki oyunda Empoli Inter və ə Belçika liqasındakı bu iki oyunda bizə 100-ü yüzü 100-ünə bütün parametrlərə uyğundur. Daha doğrusu yox, nəyə görə indi fikir verirəm. Belçikada 4 oyun keçirilibdi, hər komanda 4 oyun keçiribdi. Amma bizə lazım idi ki, ən aşağısı 5 oyun keçirən olsun. <coughs> yəni siz yazasa olsanız, kupon hazırlasa olsanız dostlar, əsas ə, yəni mən belə yazsam, yəni siz də yəqin ki, mənim kimi yazacaqsınız. 1 M5 <coughs> intero oynasını seçəcəyik burdan. 25 üst və ə, riskli də olsa, o bel liqadan, riskli də olsa o bel liqadan Hert oyununu seçəcəyik. Çünki nəyə görə bu hər iki ə, oyunda 5 oyun keçirilir. Bizə də lazımdır minimum 5 oyun keçirilsin. 5 oyun keçirilibdi və <coughs> bu hər halda oyunun 2-5 üst gəlmə ehtimalı daha çoxdur. 1-5 üst də yazmaq olar, sadəcə bir baxıq görək oranlar nə olacaq burada. <coughs> videomuz biraz uzun çəkə bilər dostlar. Yəni mən sizin aydın olmaq üçün, sizə aydın olmaq üçün bu qədər uzadıram videonu ki, problem olmasın sizdə. Deməli <laughs> Empoli Inter oyununun e, toplam 2.5 üstüne toplam 2.5 üstüne 1.45 oran verildi. Yani normal orandı. E, diğer oyunda <laughs> Oberliga'dan idi. Almanya Oberliga'sında. ¡Hay que y te. <coughs> bu bizə səni Abel liqa qə... Fransar səcək görəsən. Hər təbəv. Burda da 25 üstə 148. Yəni iki hər iki oyunu yazasa olursaz, 25 üst təxmini ilə 2 oran eləyir və rahat şəkildə bir kupon hazırlaya bilərsiniz, 2 oran bank kuponu. Bu qədər dostlar. Beləcə mənim belə gəlir gəl ki, aydın oldu, aydın şəkildə izah eləyə bildim. Videonu uzun tutmağımın da səbəbi bu oldu ki, tam şəkildə izah eləyim sizə. Nə anlayamasağız da yəqin ki, sual verə bilərsiniz. <coughs> Çalışacağam sizə izah edim hər şeyi. Sağ olun, növbəti videolarda görüşənədək.